Axşamınız xeyir. Qarabağ Azərbaycan oldu və nida. Azərbaycan xalqı bu müqəddəs savaşda qalib çıxdı, ərazi bütövlüyünü təmin elədi və qələbə paradı keçirtməklə bütün dünyaya öz iradəsini bir daha sübut elədi. Beləliklə, Qarabağ münaqişəsi, Qarabağ müharibəsi başa çatdı. Bundan sonraki dövrdə isə Qarabağın yenidən qurulması, dağıdılmış bölgələrimizin tikilməsi, soydaşlarımızın həmin yerlərə qaytarılaraq məşğulluğun təmin olunması, əvvəlki həyata qaytarılması ən vacib qayğılarımızdan biridir. Amma keçmişə dönmək üçün hökmən düşmənin bizə vurduğu zərərləri, zərbələri dəqiq təhlil etməliyik, hansı problemlə üzləşdiyimizi dəqiq bilməliyik. Düzdür, Dövlət Komissiyası bugün bu məsələnin üzərində ciddi işləyir, amma alimlərimizin də bu məsələyə özünə məxsus yanaşmaları var. Mənim müsahibim Torpaqşünaslıq və Agrokimiya İnstitutunun direktoru Professor Əlövsət Quliyevdir. Əlövsət müəllim, axşamınız xeyir olsun. Tarixi qələbə münasibəti ilə sizi ürəkdən təbrik edirəm. Mən də hamınızı, bütün dinləyiciləri, hamısını, tamaşaçıları təbrik edirəm. Bu bizim axırıncı savaşımız olsun. İnşallah proseslər çox həyəcanlı da olsa, heç inanmadığımız 44 gün ərzində qələbə çalmaq möcüzə idi. İnanın ki, mən qulaq asanda bir də deyirdilər ki, Zəngilanda, Qubatlıda, Cəbrayılda, Füzulidə, Ağdamda hava belə olur. Yanıb yaxılırdım ki, Kəlbəcərdə, Laçında. Bu belə şey olar. Həmişə narahat olurdum. Tək hava məlumatına verilən informasiya. Eyni zamanda da xəritəyə baxanda o torpaqları görəndə dəhşətə gəlirdi. Allahın böyük möcüzələrindən biri, millətimizin qeyrətli oğlanları, ordumuz, Cənab Prezidentin sərəmin köməyi ilə, rəhbərliyi ilə, iradəsi ilə biz ermənilərin işğal etdiyi torpaqları aldıq. Xeyirli olsun, bərəkətli olsun. Amin. Bütün xalqımıza xeyirli olsun. Əlövsət müəllim, mən çıxışımda elan elədim ki, biz müharibəni udduq, amma bundan sonraki dövrdə sosial-iqtisadi inkişaf, məskunlaşma, ekologiyamıza vurulan, torpaq resursumuza, su resursuna vurulan zərərlərin hesablanması ən vacib istiqamətdir. Bundan istərdim deyəm ki, bundan məsələ qutarım. Sizin televiziyada çıxış etdiyimə görə, demək istəyərdim ki, yəni məsələ bundan qutarmır, bundan sonra işlər başlayır. Yəni əskərlərimiz qanını qoydular, aldılar, indi o torpağa biz sahib çıxmalıyıq. Sahib çıxmaq üçün elmi yanaşmayla, diqqətlə, profesionallığına sahib çıxmalıyıq. Yəni, bu məsələlər çox qəribədir. Biz dünyada heç kəsin rast gəlmədiyi bir vandalizmli millətin təcavüzünün vurduğu zərbənin cavabına, ziyanlarını aradan götürməliyik. Təbiyyətdə də dünyada müharibələr olub, torpaq alıblar, veriblər, qan tökülüb. Amma heç vaxt bu insanlar, o müharibə eləyənlər, torpağa, daşa, ağaçlara, bitkilərə ziyan vurmayıblar. Yəni, dərk eləyiblər ki, bu torpaq bir gün mənimdir, bir gün də sənindir. Heç olmasa, onlar torpağa sahib çıxmaq üçün eləyiblər. Amma bu ermənilər işğal etdiyi torpaqları məhv eləyiblər. Min alıyıblar, yerlə yeksən eləyiblər, yaşayış məntəqələrini darmadağın eləyiblər. Nə qədər naqislikdir, yəni insanlıqda bunun kriteriyası yoxdur ki, İnsan da bunu eləyir. Gəlib yerlərimiz tutub gedəndə ağaçları kəsirlər, yerlədə onu duyub gedirlər. Mən elə misal üçün deyəm, biz Ermənistandan çıxdıq gəlirkən, bizim bir dənəmiz evimizə əlimiz gəlmədi ki, qırmağa, yandırmağa. Qapını bəzilərdə ilə örtülüb, evində əşyalarla qoyduq, çıxdıq. Bu bizim millətin əxlaqı, bu da bizimlə tarixin qəmiş olmuş, gəlmiş, çıxmış, rəzil bir millətin qoruşulmaq. Baxın, görün. Taliyyəmizə baxın, biz nə cür rəzil bir millətlə məhkumuq qonşuluğa. İndi müharibə getdi, proseslər gedəcək, bunlarla dünya belə şeylər olur, barışmalar olacaq, o zaman keçəcək. Amma bunların insanlıqda üzə çıxmağa bir üzü varmı? Məni narahat eləyən odur ki, qonşudurlar, tarixən qonşuyuz bizlər. Bunlar nə üzrünə gələcəklər, nə üzrünə görüşəcəklər, nə üzrünə müqavilə bağlayacaqlar. Çünki bunların bizə ehtiyacı var. Bizimki Azərbaycan kənd təsərrüfatında zəngin bir ölkədir. Azərbaycan kənd təsərrüfatı məhsullarını özünü ödəməklə bərabər başqa dövlətlərin insanlarına da kömək imkanı olan bir məmləkətdir.
Bunlar da dağlanmış, açsız kalmış bir kat memlekette de yazıklar olsun. Bunların ihtiyacı olacak bize. Ne yüzünden gelecek? Bana bile gayrı gelir ki, ben düzdür, ben tanıyorum o milleti. Ama bunların bu derecede resul olmalarına inanmıyordum. Bunlar bizim torpaqlara elə zərbələr vurdular. Yerlə ihsan eləyiblər, dağıdıblar, kimyəvi maddələr töküblər. Və ən dəhşətlisi nədir? Bunlar rəzillikdə. Hər bəndi, əksər yerlərə minalar qoydular. Əksər minalayıblar, əksər yerləri. Elə yerlər var ki, məsələn, su abidələrimizdə mən danışa bilərəm, o abidələrimizə divan tutublar. Cəbrail'in mərkəzində bir gözəl çırar bulağı var. Onu məhv eləyiblər, alt dağılıblar. Digərlərin, Cəbrail'in kətlərində bilirsən ki, 111 dənə kəhriz var. Cəbrail çox qəribə bir rayondur. Orada çay şəbəkəsi zəif şəbəkədir, inkişaf edir. Demək kətlərin əksəri elə kənd var ki, 4 kəhriz var. Elə kənd var, 3-ü var. Belə bu kəhrizlər də nədir? Yeraltı suyu öz axını ilə yer səthinə çıxaran ehtibarlı su mənbəyidir. Bunların tarixi qədimdir. Min illərlə tarixi gedir. Oturaq həyatın əsasını verir. Yəni, onlar kəhriz qışın soyuğunda da sərin su verir, yayın istisində də sərin su verir. Yəni, bu sudan həm içmək üçün, həm də su varmaq üçün istifadə edirlər. İndi bizim qarşımızda çox böyük problem yaranır. Bu problemlər nədir? O kəhrizlərə, o torpaqlara sahib çıxmaq və ilkin məskunlaşmanı təşkil etmək. Çox vacib məsələdir ki, ilkin məskunlaşma vətənini sevən, ilgidən adamlar hamı çalışır ki, bu saat getsin Qarabağa. Görürsən, insanlar gözyaşı tökülər sevinçlərində. Əlif Səhv Əhəm, üzr istəyirəm, sizdə məlumat varmı ki, Cəbrail yanında nə qədər kəhriz məhv olub? Bəli, deyirəm, və var. Yəni, bu insanlar gedəcəklər. Gedir çəkdəndə ilkin variantda əhalinin ilkin inkişafında yararlı torpaq sahəsi və su mənbəyi olmalıdır. Məhz Cəbrail kəndlərində bu imkan var. Cəbrailin 111 kəhrizi var. Bu 111 kəhrizin bir ildə su vermə qabiliyyəti 34 milyon kubmetr sudur. Az su deyil bu. 34 milyon. Eyni zamanda yeri gəlmişdən deyərdi, Qarabağ kərizlərinin, yəni ora aiddir. Cəbrail, Füzuli, Ağdam, bir də Dağlıq Qarabağ demirik, Qarabağı qoşulmuşdur istədim. Dağlıq istəyirdim. Kərizləri ki, sədə burada təxminən 332 kərizimiz işğal altındadır. Bugün bizim. Təsəvvür elə. Mən Azərbaycan kərizləri kitabını çap eləyəndə keçən il, əlimdədir bu kitab. Burada Azərbaycanın kəhrizlərini mən yazdım, amma işğal altında olan kəhrizlərə bir cür gəldi ki, deyilim, görən qismət olacaqmı? Bu kəhrizlərdə tədqiq eləyək. Doğrudan da heç inana bilməzdim. Elə ki, mən eşitdim ki, ordumuz həmlə elədi. Bu da ardı sevincimdən gözlərim yaşardı ki, nəhayət ki, Allah imkan versə, o 332 kəhrizi də biz tədqiq eləyib, müasirləşdirib, müəyyən işləri görməliyik. Bu Qarabağın kərizləri, 332 kərizdə nələr müşahidə olundu bizim öncəki tədqiqatlarda? Ağdamın, Ağdamda, Füzuli, Cəbrail, Dağılqan. 332 kərizdə mən 2016-2017 ildə Azərbaycanında kərizlərin əlaqədər ekspedisiya yapardım. Bizim öz ərazimizdə Qarabağ və Gəncə Qazax zonasıdır. Quzanlı ki, Ağdam mərkəzi oradaydı. Quzanlı yaxınında qəribə bir şeylər rast gəldi. Orada əhali dedi ki, burada kəhriz qoylarına ermənilər sağ insanı atıblar, meyitlər atıblar. Bir həftəyə qədər insan zarıldadı, biz gedib onu qoydan çıxara bilmədik. Bu erməni vandalizmin bir misalı idi. Digər yerlərdə kəhriz quyularına meyitlər atıblar, bombalar atıblar. Mən məsələn, Naxçıvanda tədqiqat apararkən kəhriz quyusunda, hər bir sitənin yanında 288 dənə
tank əleyhine mina çıxartdıq. Onu kitabda yazmışam, elə belə onlar var hamısını. Yəni bunların hamısını bu ermənilər bizim üçün bunu ediblər. Bu xətaları eləyiblər və həmişə də bunlar bu xasiyyətdən əl çəkən deyirlər. Yəni bunlar bir rəzil millətdir. Bu da eləyirlər. İndi biz inşallah ki biz sizinlə əməkdaşlıq eləyəcəyik, gələcək yerlərdə də çəkilişlər aparacağıq, obyektlərdələrində. Biz istər istəməz millətimizi formalaşdırmalıyıq öz torpağına sahib çıxmağa. Bunun üçün istər fermerlər, istər o vətənpərvər adamlar, yəni hələ gedəcək öz yurdum. Azərbaycan milləti torpağa bağlı millətdir. Başqa millətlərdən fərqli olaraq bizim millət qədər torpağa bağlı millət yoxdur. Hətta mən misal çəkə bilərəm, Güney Azərbaycanda vaxtı ilə demokratik inqilab olanda pənahəndələr ki, oradan ki qaçıb Azərbaycana gəlmişdilər. Hadisələrin bir müəyyən dövründə onlar hamısı qayıtdı getdi Cənab-ı Azərbaycana və orada da ömürlərini bağışladılar. Yəni, baxmayaraq ki, mən sual etdim ki, Azərbaycan, burası da Azərbaycan torpağıdır, niyə gedirsin? Dedi, gedirəm vətənim görürüm. Yer üzündə yeganə milləti ki, kənar yerdə qəbirsanlığımız yoxdur. Bax, qəribə millətdir. Azərbaycan türklərinin heç halda qəbirsanlığı yoxdur. İndi ermənilər isə bizim ən zəif nöqtə qəbirsanlıqlarımızı dağıdırlar. Bunlar, yəni deməklə təkrar eləmək istəyir, hamı görür. Mən əsas məsələyə toxunmaq istəyirəm ki, bu torpaq sahələrini ki, bu əhali ki, indi birinci variantdakı torpaq minalardan təmizlənəcək. Bu minalardan təmizlənmə məsələsində əhaliyə qadağan olunub gedilsin, o işləri tutarsın. Ən çox minalanma gedib Cəbrayıl, Füzuli, Ağdam ərazisində. Ona görə də bir kənd təsərrüfatına yanaşmaqda, işğaldan azad olmuş torpaqlara yanaşmada yeni bir formanı öyrənməliyik. Daha asan yola getmək. Məsələn, biz institut olaraq tədbirlərimizdə nəzərdə tutmuşuq ki, biz Kəlbəcərdə, Laçında orada döyüş getməyibdir, müəyyənsələr minalanmış deyil. O ərazilərdə ilkin kənd təsərrüfat işləri, torpaqların qiymətləndirilməsi, torpaq ehtiyatı, otlaqları və s. öyrənməliyik. Bilirsiniz ki, bu iki rayon Azərbaycanın, sizin sahənizdə kənd təsərrüfatı inkişafında, heyvandarlığın inkişafında, ətsüz istehsalında böyük imkanları potensial olan rayonlardırlar. Baxın ki, biz 29 il, 30 il biz ta otlaqlarına gedə bilmədik. Qış otlaqlarını başda nələr oynaşdı, nə qədər şumladır, çətinlər oldu, nələr oldu. Bugün bizim yay otlaqlarımız var, dağlarda böyük potensialımız var. Ermənilər kifayət qədərindən bəhrələndilər. Amma mən düşünürəm ki, biz də oradan sizin özünüzdən də əgər fermerlərlə işə başlasaq, ilkin variantda torpaqlar minalardan azad olunana qədər bu üzüm çəkəcək, bir ilzat çəkər, bəlkə də artıq çəkər. Onun isə birinci, biz dağlıq zonada işlərimiz aparmalı heyvandarlıq üçün, otlaqlar üçün, heyvandarlıq üçün və dəmi əkinçiliyi üçün. Bu işləri biz kənd təsərrüfatı sayəsində bu işləri nəzərdə tutmalıyıq. Çünki zaman gelir. Əlbəttə, ümumiyyətlə, kəhrizlər problemini siz qoydunuz. İkinci problem orada 30 il bəzi hissələr əkiblər, bəzi hissələr əkməyiblər, torpaqda vəhşilik gedib. Ümumiyyətlə, işğalda altında olan torpaqlarımızda agrokimyəvi vəziyyəti necədir, nə yararlıdır mı? Bu sual bugün cəmiyyəti... Məsələn, tutdum sizin fikrinizi. Bəli, 30 il torpaq əgər istifadə olunmursa, o torpaq keyfiyyətini itirir. Torpaq olur. Torpaq odur ki, gərək o yumuşaldıla, əkin altında istifadə olur, canlana. Bu torpaqların bir hissəsi sanki ölü vəziyyətdə düşür. Su varma aparılmayıb, eroziya gedib, dağılıbdır. Ona görə də biz ilkin variantda bu torpaqların tədqiqatını aparmalıyıq. Çox vacib məsələdir. Düz 30-40 il bundan qabaq aparılmış tədqiqatlar var. Bugün də onları aparmalıyıq. Və bugünkü tədqiqat aparmanın üstünlüyü odur ki, biz fermerlərə indi Azərbaycanın dağlıq işğal zonasında torpaq islahatı aparılmıyor. Bilirsiniz də, digər zonada gedib, biz də bu zonada aparılmıyor.
torpaq islahatı aparmaq üçün mütləq torpaqların bonitet balı qiymətləndirilməsi aparılmalıdır. Bu da çox vacib məsələdir. Çünki pay torpağı veriləndə əla keyfiyyətli, orta və zəif torpaqlardan verilməlidir vətəndaşlara. Ona görə də hər yerin özünə uyğun bonitet balı olmalıdır. Təəssüf olsun ki, sizin nazirlik də, digərlər də, 20 ildən çoxdur ki, bu məsələni öyrənmirlər, etməyirlər. Köhnəm informasiyadan istifadə edirlər. İndi biz fikirləşirik ki, və sizin sualı da cavab olaraq demək istəyirəm ki, vacib məsələni torpaq tədqiqatı aparılsın. Hətta fermerə verilən ərazin fermer bilməlidir ki, bunun torpağı nə tipdir, qələvidir, turşdur, pH-ı nədir, qida maddələri nədir, hansı kübrəyə ehtiyacı var, hansı da ehtiyacı yoxdur. Bunlar hamısını bu fermerə öz dilində normal vəziyyətdə başa salmalıdır. Və sizin televiziyada bu işinə məşğul olduğuna görə mən sizi təbrik edirəm. İşlərinizdə müvəffəqiyyət arzulayıram. Çox sağ olun, Əlövsət müəllim. Mən icazənizlə elə ermənilərin özlərinin yaydığı bəzi məlumatları sizin və izləyicilərimizin diqqətinə çatdırmaq istəyirəm. Ermənilər məlumatlar yayıblar ki, Dağlıq Qarabağdakı 15 mis qızıl mədənindən 14-ü. Yəni 15 qızıl mədənindən 14-ün artıq itiriblər. Üstəgəl, 148 min iddia edirlər ki, Qarabağda erməni yaşayıb, hal-hazırda orada geri qayıdan ermənilərin sayı 30 mindən çox deyil. Üstəgəl, müharibə nəticəsində əkin sahələrinin 70%-ni itiriblər ermənilər. Bəli. Meyvə bağlarının da 60%-dən çoxunu itiriblər. Başqa bir rəqəm demək istəyirəm. Onlar iddia edirlər ki, vaxtilə Qarabağ və ətraf rayonlarda bunların 12 min kvadrat kilometr ərazisi olub, indi ondan cəmi 3 min kvadrat kilometrini saxlaya biliblər. Ondan İşğal elədiklərini özlərdə sayırlar. Bəli, onu da bizdən sayırlar. Taxılla bağlı bir məsələyə toxunmaq istəyirəm. Deməli, özləri rəqəm açıqlayırlar ki, Əlövsət müəllim. Bəli. İmumilikdə bunların düşmənin taxıl istehsalı olsa 150 min ton illik. Bunun Bəli. 70 min tonun Qarabağdan təmin edirmişlər. Ağdamın ətrafında yaşlı əkinlər var, Füzuli tərəfdə var əkinlər, onlar istifadə edirdi. Mən internetdən baxırdım, görürdüm. Bəli, bu məlumatlar ictimaiyyata çıxdı. Digər Əlövsət müəllim, bu gün cəmiyyəti maraqlandıran belə bir sual var. Təbii ki, həm dövlət, həm özəl mənada deyilir ki, Dağlıq Qarabağ əhalisi, ətraf rayon əhalisi ora qayıdacaq və tarixi məşğuliyyət sahələri, pambıqçılığı, üzümçülüyü və digər sahələr ora qaytarılacaq. Torpaq resursu, oradakı torpağın mümbütlüyü, agrokimya vəziyyəti hələ ki, biz aydın deyil. Tamamilə ora təxminən 800 mindən çox insan qayıtmalıdır. O torpaq resursları bu insanların məşğulunu təmin edə biləcəkmi? Tamamilə öncədən bu adamlar orada yaşayırdılar. Rahat deyirlər, hamı Qarabağdan danışırdı. Boş yerə demirdik, cənnətim Qarabağ. Bu, elə Qarabağ torpaqları çox məhsuldar, zəngindir. Tarixən də belə olubdur. İndi bunlar nə fəsad eləyiblər, Allah bəlalarını versin, eləyiblər. Amma biz torpaqlarımıza sahib çıxmalıyıq. Mən ümid eləyirəm ki, öz hesablamalara görə, yaxın 3 ildə biz o torpaqların, dövlətimiz o torpağa sahib çıxacaqdır. Və əhalimiz məşgulləşəcək orada. Çünki problemlər var, onlar həllini tapacaq. Allah bizi onların növbəti bəlalarından qorusunlar. Çox mənfur millətdir. Bəkar durmaq yoxdur onlarda. Taim xəyanətdir. Biz həm müdafiəni gücləndirməliyik, həm ordunu gücləndirməliyik, həm torpağa sahib çıxmalıyıq. Görün, nə qədər çətinliklərimiz gəlir qabaqda. Amma biz bilirəm ki, mən millətimizin qüdrətinə inandım. Yəni, belə bir millət görmədim ki, bu dərəcədə döyüşə getdi, bir də uf demədi, ölümə getdi. Şəhid olmağa fəxr elədilər, getdilər. İlahi, belə bir millət, belə bir xalq əzilərmi? Görün, bunlar nələrə, nəyə qadir oldu? 2883 nəfər, 2783 igidimiz, göz qırpmadan şəhid kimi getdi, canını verdi, azad etdi. Bu, heç bir xalqda belə bir şey yoxdur. Heç birində. Bu millət qüdrətli millətdir. Bugün də yekdir, birləşdi, prezident ətrafında toplandılar, qələbə çaldı.
İndi hədəfimiz prezident rəhbərliyi altında torpaqlarımıza sahib çıxmalıyıq. Əgər o torpaqlarda da sahib çıxsa, əkib becərsək, ondan bizə heç kəs bata bilməyəcək. Çətin bir dövrü keçiririk, sizin televiziyada böyük əziyyət düşür. İlkin işlərdir, gənclərsiniz. Mən müvəffəqiyyət arzu oluyuram, hər birinizdə tanıyıram. Potensiallı, ziyalı, vətənpərvər oğullarsınız. Siz də arxada öz işlərinizi görmüşsünüz. Öncədən tanıdığım, bilirəm ki, görmək istəyirsiniz, görəcəksiniz də. Mən sizə müvəffəqiyyət arzu oluyuram, studiyanıza müvəffəqiyyət arzu oluyuram. Mən əminəm ki, siz bu verilişləri Qarabağda eksperimentlərin üstündə eləyəcəksiniz. İnşallah, rəhsət mənim. İnşallah bir arzularımızdan biri odur ki, Qarabağın tacı olan Şuşa şəhəri yenidən bərpa olunsun. Şuşanın bütün rəmizləri yəqin ki, yenidən ora qayıdacaq. Eyni zamanda da Qarabağın iqtisadi, sosial potensialını ifadə edən orada Şuşa televiziyası bərpa olunacaq və siz inşallah bizim televiziya, Şuşa televiziyasına qonaq gələsiniz. Aktual suallardan birini vermək istəyirəm sizə. Siz qeyd elədiniz ki, işğaldan azad olmuş bölgələrdə İşğal faktına görə torpağın özəlləşdirilməsi prosesi həyata keçirilməyib. Bəzi yanaşmalar var ki, o biz 95-96-cı ildə Azərbaycan ərazisində deməli pay torpaqları, torpaq islahatı getdi. Bəzi yerlərdə 1 hektar, bəzi pay torpaqları 1-3 hektar arasında bölündü. Amma bu indiki müasir iqtisadi münasibətlər sistemində bu göstərici özünü doğrultmur. Təkliflər var ki, o ərazilərdə kollektiv təsərrüfatlar, iri aqroparklar yaradılsa, rentabillik, həm də torpaq qorunması baxımından daha sərfəli olardı. Sizin yanaşmanız? Mən çox vacib bir məsələyə toxundunuz. Bilirsən, istəmirəm ki, tənqid eləyəm və ya öncəki işlərin heyfli eləyəm deyəm. Nəsə iş görüldü, təcrübəmiz yox oldu, səhvlər çox oldu. Yəni, Azərbaycanda torpaq islahatı dövrün tələbinə görə getmədi, elə belə getdi. Bunun fəsadları əmələ gəldi. Azərbaycanın, məsələn, meliorativ şəraiti olan, kollektor, drenaj olan ərazi, tutaq ki, dren arası məsafəsi 60 hektardır. 60 hektar 40 nəfərə verilibdir, 1 hektar, yarım, 2 hektar. O ərazidə isə suvarma kompleks aparılmalıdır, əkin təmiz aparılmalıdır, bir, yəni kanal arası ərazidir də. Bura amma 60 nəfər, demək, 40 nəfərin hərəsinin özünün yolu olmalıdır, suyu gəlməlidir. Mənim 1 hektar yerim var, biri taxıl əkəcək, biri qarğıdan gəlir, biri gedəcək Rusiyaya boşuna qoyub qalacaq. Beləliklə, əcaib bir forma yaranıbdır. Buna heç kəs demir, heç kəs eybi vurmur, amma bunun adısını biz yaşayırıq. Yəni, bu cür indi çalışırlar ki, bu məsələni düzəltsinlər, amma mən istəyərdim ki, qaldırılan məsələ Qarabağda öz əksini tapmasın. Bu cür getməsin. Qarabağda o əhədlər ki, ölçüb pişəcəklər, dövlətimizin təcrübəsi var, sizin kimi olanlar kömək eləyəcək, kompleksləşsinlər, fermer təsərrüfatı və digər komplekslər eləsinlər ki, orada da o işlərin hamısı görülsün. Bax, bugün kolxoz fermer, baxın, İvanovka kolxoz təsərrüfatını pozmadı, formalaşdırdı. Digər müttəfiq respublikalarda çoxunda da kolxozu fermer təsərrüfatına çevirdilər. Amma bizdə yanlışlıqlar çox oldu. Birinci taxılı əkini dağıtdı, sonra texnikanı, ondan sonra o verilən ölçülər düz gəlmədi, verilən ərazilər yerini təsdiq eləmədi, çoxlu bir əcaiblərlə rast gəldik. O zaman texnologiya da başqaydı. İndi müasir texnologiya var, Üzü Kənd Təsərrüfatı Nazirliyinin də çox cavan kadrlar var, potensiallı kadrlar var. Onlar torpağa sahib çıxmaq üçün müasir texnologiyanı tətbiq eləməlidirlər. Məhz müasir texnologiyada müasir elmin əsaslarına yanaşmalıdır. İndi baxmayaraq ki, bizim aramızda biraz məsafələr olub görüşə bilmirik. Amma düşünürəm ki, Torpaq İnstitutu Kənd Təsərrüfatı Nazirliyi ilə əməkdaşlar həmişə bir yerdə olmalıdır. Bu çox vacib məsələdir. Bizim kifayət qədər laboratoriyalarımız var, alimlərimiz var, onların 40 illik, 50 illik təcrübələri var. Bu təcrübələri, sizdə də yeni texnologiya var, yeni aparat var, indicə dediniz o televiz aparatı. Baxın, görün, bizdə onlar yoxdur, bizim bir gecə bir aparatımız var, ha işlədi. Laboratoriyalarımızda da köhnə avadanlıq var, amma sizdə müasir avadanlıqlar var. Bizdə də elmini bilən, təcrübəsi olan adamlar var. Məsələn, sizin
bugünkü müasir texnologiyayla işlədiyiniz aparatın birində bir qiymət tutsaq ki, gəldi çıxdı ki, pH 7-dir, pH 9-dur, pH 2-dir. Mütəxəssisin anlamır ki, bu tor şoxdardır, normal qələbi torpaqdır, ya neytraldır. Amma bizdəki alimlər o rəqəmi alan kimi dərhal bilir ki, bu torpağın xüsusiyyəti nədir, burada hansı bitki nəhmi olar, qədim əkinçilik mədəniyyəti burada nə verib, nə eləyib. Bunlar hamısı sizinlə bizim alimlərin birgə işini olmağa, işinin nəticəsi dövlətimizə dəyməlidir, xeyri verməlidir. Ona görə də sizin televiziyanı bir dəfə alışlayıram. Ümid edirəm ki, növbəti verilişlərdə biz dəvət eləyəcəyik bu alim. Ben özüm də təşkil eləyəcəm. Və alimlərini çıxış eləsin, yerlərdə müşahidələr qoysunlar, təcrübələr qoysunlar, sınaqların nəticəsini desinlər. Çünki kərtçimiz torpağa bağlanandan sonra onu oradan ayırmaq olmayacaq. Özü əkib becərəcək və əlavədə məhsul istehsal edəcək. Bu çox vacib məsələdir. İnşallah, müəllim, inşallah Qarabağın alınması, torpaqlarımızın işğaldan azad olunması həm də bizə şans verir ki, bütün məsələlərimizə ən ciddi milli problemimiz həllini tapdı. İndi biz sosial-iqtisadi məsələlərimizə yenidən baxış, yenidən inkişaf, böyük bir ərazinin yenidən qurulması başlayır. Bu mənada bizim aramızda birlik, dayanışma, elmi məsələlərə istinad çox vacib olacaq. Mən sizə təşəkkür edirəm, çox vacib məsələləri müzakirə elədik və sizin timsalınızda bütün izləyicilərimizə Füzulidə görüşərik deyirəm, Cəbrayıldə görüşərik deyirəm. Zəngilanda görüşərik deyirəm, Qubatlıda, Laçında, Kəlbəcərdə, Şuşada, Xan kəndində, bugün bütün xalqımızın gözü olan Xan kəndində biz görüşəcəyik, orada torpaqlarımızı yenidən dirçəldəcəyik və müqəddəs üç rəngli bayrağımızı düşmənimizin acığına bütün o torpaqlarda qaldıracaq. Deməli, prosesdir, ordumuz dünən anım günüydü, şəhidlərimizin anım günüydü. Nə qədər ağır bir günüdür. Biz bir, ben bir zeyledim, orada bir şey dedim. Eğer dedim, igitlerimiz canını koydular, zabitlerimiz canını koydular, torpağı aldılar, alimlerimiz de elmini, canını, biliğini koymalı, torpağa sahip çıkar. Hamının borcudur bugün o vazifenin öhdəsindən gelsin. Yani arkada durmak. Eğer can gelirse bugün biz niye can vermeyek? Niye bir etmeyek? Yani bu mesele de bizim görevimizdir. Bəli, təşəkkür edirəm. Haqlısınız Əlövsət müəllim, çox sağ olun. Artıq bizim üçün arxa cəbhə yoxdur. Hamımız ön cəbhənin iştirakçılarıyıq. Qarabağ uğrunda, Qarabağ Azərbaycandır. Dəyərli torpaq adamları və aqrar sahə ilə maraqlananlar, sizin üçün kənd təsərrüfatı üzrə ekspert Nicat Nəsirlinin təqdimatında onlayn Agrobiznes TV, əkinçilikdə agrotexniki qulluq qaydaları, subsidiya və digər fermer yönümlü dövlət dəstək tədbirləri, bazar qiymətləri, dünyanın aqrar sektorunda ən son elmi texniki yeniliklər, heyvandarlıqda ən məhsuldar cinslər və vacib zootexniki qaydalar, baytarlıq və xəstəliklə mübarizə metodları, kiçik, orta və iri biznes ideyaları, kəndin inkişafı, fermerlərin güclənməsi üçün dövlət və özəl şirkətlərin təklifləri, kənd təsərrüfatı sahəsində sizə lazım olan simalar və çoxsaylı ideyalar Agrobiznes TV-də. Adını eşidib üzünü görmədiklərinizi, axtardığınız ən vacib məlumat və xidmətləri Nicat sizin üçün yaxın edəcək. Evinizdən çıxmadan sizə uyğun vaxtda elə oturduğunuz yerdən izləyin. Agrobiznes TV yalnız zəhmətkeş torpaq adamlarının tribunasıdır.